Azərbaycanın dünya bazarına çıxardığı Azerilight markalı xam neftin qiyməti 1,8 ABŞ dolları azalıb. Bu da 1,71% deməkdir. Azerilight markalı neftin bir barelinin qiyməti 62,4 dolar təşkil edib. Ucuzlaşmanın səbəbini iqtisadçı ekspert Elşad Məmmədov Real TV-yə belə izah etdi. Dünya bazarında neftin qiymətinin son günlər ərzində düşməsi hesab edirəm ki, ilk növbədə Amerika Birləşmiş Ştatları və Çin arasında iqtisadi qarşıdurmanın kəskinləşməsi ilə bağlıdır. Bu qarşıdurmanın daha da dərinləşməsi dünya iqtisadiyyatının inkişaf dinamikasının daha da zəifləməsinə xidmət göstərəcək və belə olan halda sözsüz ki, neftə olan tələbat da bir qədər də azalmaqda olacaq. Xatırladaq ki, Azerilight neftinin minimal qiyməti 2001-ci ilin dekabrında 19,15 dollar, maksimal qiyməti isə 2008-ci ilin iyulunda 149,66 dollar qeydə alınıb.